Balakəndə su kanalizasiya sisteminin yenidən qurulması layihəsinin birinci mərhələsi başa çatıb. Abonentlərin bir qismi artıq bu layihədən yararlanır. Ümumilikdə isə layihə 2035-ci il perspektiv inkişaf nəzərə alınmaqla 30 mindən çox sakini əhatə edəcək. Bizim kəndimizə su həqiqətən dilli gəlirdi, gəlməyən vaxtlar vardı, indi sularımız durulubdu. Çox qəşəngdir, hamı razılıq bildirir. Balakəndə əhalinin bir hissəsi yeni çəkilən su xəttindən artıq istifadə etməyə başlayıb. Rayonda içməli su təchizatı infrastrukturunun yenidən qurulması layihəsinin birinci mərhələsi çərçivəsində subartizyan quyuları qazılıb, su anbarları tikilib, magistral su xətti çəkilib. İki dənə 2000-lik, 2000 kubluq su anbarı tikilmişdir. İki dənə mövcud 500 kubluq su anbarları təmizlənib, əsaslı təmir olunmuşdur. 7800 metr 377-lik boru, dəmir boru ilə su xətti çəkilmişdir. Burada Siltik çay su hövzəsində su təmizləyici qurğu tikilmişdir. Hal-hazırda bu su təmizləyici qurğuya suyun götürülməsi üçün su qəbul edici kanalın tikintisi başa çatır. Siltik çay Balakən şəhəri üçün alternativ su mənbəyidir. Bu mənbə şəhərin içməli suya olan tələbatını tam ödəməyə imkan verəcək. Su təmizləyici qurğunun və su qəbul edici kanalın məhz Siltik çayının hövzəsində tikilməsinin səbəbi bu çaya digər kiçik çayların qarışmaması və analizlərin cavabına əsasən məhz Siltik çayının suyunun ekoloji təmiz olması və içməyə yararlı olmasıdır. Yeni qurğu Balakən şəhərindən əlavə Mahamalar, Qullar, Hənifə, Tulu və Qazbinə kəndlərində 5100 abonent əhatə edəcək. 2035-ci ilə də perspektiv inkişaf nəzərə alınmaqla bu layihədən 31 mindən çox sakin faydalanacaq. Mahamalar kəndində isə artıq yeni xətlə su gəlir. Hal-hazırda bu su ilə əlaqə problemimiz yoxdur. Ara bir bulanlıq olur, indi orada şükürlər olsun, indi axırbaqlar yox. İndiyə kimi texniki su içirdik, indi təbii su içirdik. Balakən şəhərində yaranan tullantı sularının təmizlənib kənarlaşdırılması üçün də yeni infrastruktur qurulur. Nigar Davudova, Vüqar Mirzəyev, Rəşidə Zülfüqarova, ASTV Xəbər.